Bu gecə Bakıda növbəti ağır yol nəqliyyat hadisəsi baş verib. Report xəbər verir ki, qəza Nərmanov rayonunda qeydə alınıb. Belə ki, iki avtomobilin toqquşması nəticəsində 1984-cü il təvəllüdlü Babayev Əli İlyas oğlu və onun 10 yaşlı övladı Babayev İlyas Əli oğlu xəsarət alıb. Yaralılar təcil yardımın köməyi ilə paytaxtın özəl xəstəxanalarından birinə yerləşdirilib. Əliyə kəllə beyin travması, ayağın kəsilmiş yarası, İlyasa isə kəllə beyin travması diaqnozu qoyulub. Hazırda polis qəzanın təfərrüatını araşdırır.